Siz yakını süpürdü sonra bastos yakışır. Тихо! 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 У меня мои дети, маленькие дети, они украинцы. Ukraynanın Berdyansk şəhərində Rusiya hərbiçiləri yerli sakinlərlə mübahisə ediblər. Rus əskərlərini görən Ukraynalılar onlardan ölkəni tərk etməyə tələb ediblər. Какой мир? Нам не нужен! Нам не нужен мир! Нам не нужен мир! Уйдите! Уйдите от меня! У нас был мир, пока вы не пришли! Поверьте нам! Biz bura sülh üçün gəlmişik deyən ruslara, Ukraynalılar, sizə qədər biz sülh içində yaşayırdıq, siz ölkəmizdə müharibə edirsiniz deyərək cavab veriblər. Berdyansk Ukraynada, rədd olun torpağımızdan, bura bizim ölkədir, bizim vətənimizdir sözləri ilə Ukraynalılar rus əskərlərini tənqid ediblər. Ukraynalının biri maşında üzünü gizlədən rus hərbiçisinə, niyə üzünü gizlədirsən? Utanırsan düzdür, özünüzünkünü bombardıman etdiyiniz üçün, uşaqları öldürdüyünüz üçün, xəstəxanalara atəşə tutduğunuz üçün utanırsınız, hə, deyərək onu utandırıb. Прячься, прячься, прячься.